Sumqayıtda qanunsuz olaraq yaşadığı evi tərk edən aktiv koronavirus xəstəsi saxlanılıb. Daxil İşlər Nazirliyindən verilən məlumata görə Sumqayıt şəhər Kotec qəsəbəsində yaşayan İbrahim Kərimov bilərəkdən küçəyə çıxıb və bunu özü polisə etiraf edib. Saxlanılan şəxs barəsində cinayət işi açılıb. Kərimov İbrahim Ramazanoğlu koronavirus xəstəsidir. Karantin qaydasında o evdə qalmalıdır. Lakin həmin vətəndaş öz başına küçəyə çıxıb, ictimai yerdə gəzdiyinə görə əməkdaşlar həmin vətəndaşı saxlayıb. Saxlayan zaman vətəndaş özü bildirib ki, mən koronavirus xəstəsiyəm. 12 gündür evdə müalicə alıram. Bugün çıxmışdım hava almağa. Ona görə də əməkdaşlarımız tərəfindən həmin vətəndaş saxlanıldı.